İran yük maşınlarının Laçın dəhlizindən keçməklə Qarabağə getməsini qadağan edib. Bu barədə İranın Beynəlxalq Daşımalar və Avtomobil Yollarının Tranzit və Nəqliyyat Təşkilatının baş direktoru Məhəmməd Cavad Hidayəti qərar imzalayıb. Təşkilat İran xarici işlər nazirliyinin 9 oktyabr 2021-ci direktivinə əsaslanaraq İran beynəlxalq nəqliyyat şirkətlərinin həmkarlar ittifaqlarına məktub ünvanlayıb. Qərarda bildirilir ki, İran vətəndaşları və sürücülərinin Azərbaycan ərazisində olan Qaraqabğ və Laçın dəhlizinə girişi qadağan edilir.